44 günlük vətən müharibəsinin tək qadın şəhidi Arəstə Baxışova. O, Füzulinin, Zəngilanın, Qubadlının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə yaralı hərbiçilərə elə döyüş meydanında yardım göstərmişdi. Yaşasaydı, bugün 33 yaşını qeyd edəcəkdi. Amma onun ailəsi, yaxınları, dostları bugün onun ad gününü onsuz qeyd edir. Arəstə Baxışova ad gününü keçirməyi sevməzdi. Həyatında ilk dəfə 30 yaşında ad gününü qeyd edir. Sanki şəhid olacağını əvvəlcədən hiss edərək. Elə o təntənəli tədbir də Arəstənin son ad günü olur. Həmin ad günündə iş yoldaşları ona deyir ki, sən tarixə düşdün. Arəstə doğrudan da tarixdə iz qoyur. 31 yaşında şəhidlik zirvəsinə ucalaraq. Evdən çıxanda axırıncı dəfə müharibə başlamışdan qabaq. Dedi ki, ana haqqını həlal et. Uşaqların üstündə zəhmətin böyükdür. Evlatlarıma baxırsan, mən işləyirəm, sən evlatlarıma baxırsan. Həyatın işini bilmək olmaz. Nə başımıza gələcək? Ana, uşaqlarıma yaxşı bax. Mən də dedim ki, qızım, bu yükü mənim üstümə qoyma. Mən bilmirdim könüllü yazılmağın, qızım, bu 44 gün mətəm arvasında könüllü yazılmağın mən bilmirdim. 1989-cu il mayın 4-ü, həftənin 4-cü günü gecə saat 4-də dünyaya gələn və nənəsinin adını daşıyan Arəstə elə onun taliyini də yaşayır. Atası ona anasının adını qoydu, Arəstə. Anası 31 yaşında dünyasını dəyişmişdi. Yoldaşım özü 13 yaşında anasız qalmışdı. Eynən Arəstə də 31 yaşında şəhidlik zirvəsinə ucaldı. Oğlu Mərdan da 13 yaşda anasız qaldı. Arəstənin övladları anaları uzaqda olduğundan həmişə ona ad günündə məktub yazarmışlar. İndi isə o məktubları məzarı başında analarını oxuyurlar. Elə vaxt olur ki, ad günüsü işə düşürdü. O görə həmişə axşam gələndə biz ona sürpriz eləyirdik. Elə vaxt da olur ki, anam tort alırdı ad günüsü, amma tortu biz yerdik. İndi Arəstədən geriyə qalan şəkillər və xatirələrdir. Anası və övladlarının tək təsəllisi isə şəkillərlə ovunub keçmişi yaşatmaqdır. Allah rəhmət eləsin. Hürü Əliyeva, Səfər Nəzirov, İTV Xəbər.